Sağ Hasan Vatan'la değerli dostlar. Demeli bugün Tural Sadıklı Avrupa Parlamentinde olubdu. Orada dedim ben bizim Xalq Parlamentinin təsis olunması ilə bağlı müraciətimiz var, bəyanatımız var. Onun lazım olan sənədlərlə birlikdə deputatlara və təşkilatlara, orqanlara təqdim edibdi. O barədə onun bir çıxışı var, gəlin belə dinləyək. Və birazdan orada parlamentdə Azərbaycanla bağlı gedən söhbətlərdə elə dəhşətli hadisələr olubdu ki, bütün bunlarla bağlı da birazdan Abid Qafurov qoşulacaq efirimizə, o geniş məlumat verəcək. Getdik. Strasburg'da Avropa Parlamentinin binasındayım və sizə buradan bir neçə sözüm var. Oktyabr ayının 22-si, 23-ü və 24-ü Avropa Parlamentində Azərbaycanla bağlı dinləmələr var və 24 oktyabr tarixində qərar qəbul ediləcək və artıq bir neçə gündür ki, Azərbaycan hakimiyyəti Avropa Parlamenti deputatları tərəfindən çox sərt tənqidlərə məruz qalır. Azərbaycan hökuməti, onun saxta mediyası xəbər yayırlar, yalan məlumatlar bildirirlər ki, güya nə bilim Avropa deputatları, Fransa və s. erməni pərəst olduqlarına görə və Azərbaycanı gözləri götürmədiklərinə görə, Azərbaycanın qələbəsini gözləri götürmədiklərinə görə, güya inkişaf etdiyimizə görə bunlar paxıllıq edirlər və Azərbaycan güya Avropanı inkişafda keçir və gözləri götürmürlər. Bunların hamısı yalandır. Mən burada dinləmələrdə iştirak etməyə gəlmişəm. Azərbaycanlıyam. Mən istəmirəm ki, vətənimin adı pis hallansın. Deməli, Avropalı parlamentari Bellamy mənim də adımı parlamentdə çıxışı zamanı çəkir və bildirir ki, Azərbaycan hakimiyyəti Tural Sadıqlını Avropada belə dinc buraxmır. Mən nə üçün Avropa parlamentinə gəldim və bu dinləmələrdə iştirak edirəm və hal-hazırda özümlə... Dostlar, mən hamınızdan indi xahiş edirəm. 1600-dən çox artıq adam canlı efirdədir. Bir dəqiqəlik bir fasilə verin. Keçirsiniz kanallara, tapırsınız deməli batalyon, jurnalistlər batalyonu, jurnalist armi adlı kanaldır bizim. Bugün görürsünüz sağ tərəfdən, ekrandan sağda kanal. Elxan bəyin kanalıdır. Elxan bəy raketlərin, bombaların altında Kiyevdən birbaşa fəaliyyət göstərir. Mütləq abunə olun kanala, bəyənin, paylaşın, sonra qayıdın efirə. Eləcə də Teymur Əminbəylinin aparatlıq elədiyi Abamediyaya çox xahiş edirəm. Bu dəqiqə keçin ora, açın YouTube-da onların kanalını. Abunə olmamışsa abunə olun, bəyənin, paylaşın. Eləcə də Azad Sözə, Ayvazoğlu TV bilirsiniz. O da Fransadan fəaliyyət göstərir bizim Şahidin bəy Elxan. İşlərimizin əksəriyyətini tərtəşə daxil olmaqla indi arxada o görünməyən qəhrəmanlardan deyə biri də Şahadın qardaşındır, Ayvazoğlu TV-dir. Onu da abunə olun, bəyənin, paylaşın. Lütfən. Xural TV isə bizim hamımızın milli belə deyək də marağında olan bir həm də vətəndaşlı vəzifəmiz, borcumuz bir qardaş kimi. Əvvəl Zeynalın bir qardaşı kimi. Əvvəl Zeynalı bizə görə, xalqa görə həbs olunub. Ona görə çox xahiş edirəm. Bu kanallara vaxtınız olduqsa, ikinci bir aparat varsa yanınızda, orada daxil olun, abunə olun, bəyənin, keçin, qaydın, izləyək. Bugün çox ciddi söhbətimiz olacaqdır. Lütfən, hamımızdan xahiş edirəm. Bərabər, özümlə bərabər 60 nüsxədən ibarət, 60 nüsxədən ibarət Azərbaycan Xalq Parlamentinin, hansı ki bildiyiniz kimi 18 oktyabr tarixində Azərbaycan Xalq Parlamentini təşkil etdik. Bu parlament ictimai bir parlamentdir. Azərbaycanda və Azərbaycandan kənarda yaşayan azərbaycanlıların 18 oktyabrda bir yerə toplaşaraq elan etdikləri, yaratdıqları parlamentdir. Və bu parlament 23 dekabrda seçkilər keçirəcək, deputat seçkiləri. Saxta seçkilər olmayacaq, gerçək seçkilər olacaq. Xalqın səsi ilə seçilən deputatlar olacaq burada. Və bu parlamentin mərkəzi həm Bakı, həmçinin də Brüssel şəhərində yerləşir. Və mən bununla bağlı məlumatları, yaratdığımız parlamentlə bağlı məlumatları
təxminən 10-15 Avropalı deputata və bu parlamentin işçilərinə məlumat verdim və kağızları təqdim etdim. Onlar diqqətlə, maraqla qarşıladılar və bu kağızları məndən aldılar və bununla bağlı hətta yazılar belə hazırlayacaqlar. Azərbaycan Xalq Parlamenti Azərbaycanda Əliyev rejimini dəyişmək üçün, həmçinin dəyişmək üçün yaradılmış bir parlamentdir. Xalqın toplandığı bir parlament olacaqdır və xalqın xeyirlərinə qərarlar çıxardacaqdır. Və bu artıq azərbaycanlıların bildiyi bir parlament olmayacaq. Azərbaycan Xalq Parlamentinin deputatlarını dürüst deputatlar kimi Avropa Birliyində və Avropa Parlamentində qəbul edəcəklər. Artıq işlərə başlanılıbdır. Biz boşuna aylardır ki, bu sözləri demirdik. Artıq real əmələ keçirik. Bizi beynəlxalq dünya tanıyacaqdır, dünya ictimaiyyəti tanıyacaqdır və çalışacağıq ki, Azərbaycan xalqının səsi kimi o saxta deputatları, Siyavuş Novruzov kimi, nə bilim, ağzının danışığını bilməyən Elman Nəsirov kimi, cinayətkar və rüşvətxor və eyni zamanda biznesmen olan o digər deputatlar deyil, bizi tanıyacaqlar. Əziz həmvətənlərim, bu barədə mən çox danışmaq istəmirəm və COP29-la bağlı da bizim Avropa Parlamentinin deputatlarına məlumatımızı çatdırdıq və deməli bugün ayın 23-üdür. 23 oktyabr tarixidir. 22 oktyabr tarixində də mən iştirak etdim dinləmələrdə və Avropalı deputatlar Azərbaycan hökumətini əməlli başlı qınadılar. Mən indiyənə kimi belə çıxışlarını görməmişdim. İlham Əliyevə diktator deyilir. İlham Əliyevin rejiminə, Əliyev rejiminə kriminal rejim deyilir və kriminal rejim bu ifadənin işlədilməsi, mən düşünürəm, ilk dəfədir Avropalı deputatlar tərəfindən, rəsmi şəxslər tərəfindən deyilir. Çünki xüsusilə onların Avropaya, Azərbaycan hakimiyyətinin Avropaya göndərdiyi, bizi öldürmək üçün göndərdiyi adamlardan və xüsusilə Vidadi İskəndəridən sonra kriminal rejim sözü, ifadəsi artıq Avropa Parlamentində Əliyev rejiminə qarşı səslənir. Bax, mən əvvəlki çıxışlarımda bir-iki dəfə demişəm ki, mən şikayət Avropalılara, dünyadakı başqa qeyri-Azərbaycanlılara, Azərbaycan barədə şikayətlər etmək istəmirəm. Mən istəmirəm, çünki edərkən utanıram və mən bu parlamentə ilk olaraq özüm üçün gəlmişəm. İlk olaraq özüm üçün gəlmişəm. Özümü qorumaq üçün gəlmişəm. Vidadi İskəndərli öldürüldü. Ondan əvvəl başqa bloggerlər bıçaqlandı, yaralandı. Və mənə Vidadi İskəndərlinin öldürülməsindən əvvəl də və sonra da neçə dəfə təhdid mesajları gəlmişdi. Ki, Vidadi İskəndərlidən sonra səni öldürəcəyik. Ondan əvvəl demişdilər ki, səni öldürəcəyik. Yatdığın yerdə başını kəsəcəyik. Bu mesajları mən həm Avropanın polisinə vermişəm. Artıq həyatım qoruma altındadır polis tərəfindən. Amma bundan öncə də Azərbaycanda hamınız bilirsiniz ki, atam Əlövsət Sadıqlı getdi prezident aparatına və əlində o təhdid mesajları ilə və bu mesajların mənbəyi barədə, nömrələr barədə gələn mesajlar haradan gəlir? Prezidentin köməkçisi Fuad Ələsgərovun qəbuluna getdi. Normal qaydada bir vətəndaşın dövlət məmurunun qəbuluna getdiyi kimi, ondan əvvəldə bildiyiniz kimi yürüş keçirmişdi ki, Tural Sadıqını öldürməyin, mənim qohum, əqrəbam və yaxın dostlar və dəstəkləyən insanlardan ibarət yürüş olundu. Ondan sonra da normal qaydada getdi ki, Tural Sadıqını öldürməyin. Bax, bunu Tural Sadıqını təhdid edənlər, bax, bunlardır, araşdırın. Sən Tural Sadıqlı Azərbaycan vətəndaşıdır. Niyə bunu öldürməyə çalışırsam? Əgər siz deyilsinizsə, araşdırın. İlham Əliyevə təxribat edilir. Kimsə edir İlham Əliyevə təxribat. Araşdırın da. Kim axı Azərbaycanda İlham Əliyevə təxribat edə bilər? Edə bilərsəz, burada da sübutlar. Tapın onları. Və atamı oradan az qalsın qovdular. Dedilər ki, yeri get. Nə Fuad Ələsgərov, nə baxmaq işinizə. Çıx get. Başdan elədilər. Bu, onu sübut elədi ki, sübut elədi ki, bu, mənə qarşı hücumun təşkil olunmasının niyyətlərinin, planlarının arxasında Azərbaycan hakimiyyəti dayanır. Sivil qaydada Azərbaycan hökumətinə müraciət edildi ki, deyildi ki, sən mənim dövlətimsən, hakimiyyətim vəzifəlisən, hüquq mühafizə orqanısan, qoru Azərbaycan vətəndaşını, məni Tural Sadıqlını qoru. Etmədiniz bunu və mən məcbur oluram. Burada yaşadığıma görə, təbii ki, Avropanın, yaşadığım ölkənin polisi, hüquq mühafizə orqanları bilir barəmdə. Amma mən məcbur artıq
Avropa Parlamentine siyasi səviyyədə bu məsələləri qaldırıram. Və dünənləri 22 oktyabr tarixində mən indi parlamentin binasındayım və yəni texniki imkanlarım yoxdur ki, onu sizə göstərim. Fransadan olan deputat, Avropa Birliyinin parlamentinin deputatı mənim adımı çəkir, deyir Tural Sadıqlı, oturub burada. Tural Sadıqlı, Məhəmməd Mirzəli və Vidadi İskəndərlənin qardaşı Oktay İskəndərli də bərabərdik biz. Adımızı çəkir, mənim də adımı iki dəfə çəkir. Həyatımız təhlükədədir deyir. Bunların həyatları təhlükədədir və oturublar burada. Mən məcbur Avropalı deputatlardan öz həyatımı garantiya, zəmanəti almaq, bu riskdən qurtulmaq üçün müraciət edirəm. Və əlbəttə ki, Azərbaycan xalqının haqq səsini çatdırmaq üçün gəlmişəm ki, saxta deputatlarla iş görməyin, bizlə iş görün, bizimlə, əməkdaşlığı bizimlə edin və artıq bunlar ciddi əmələ keçir. Əziz həmvətənlərim, Azərbaycan hökumətinin saytlarında, bir şahində və s. də xəbərlər yayırlar ki, güya erməni məsələsidir. Baxın, bəli, qəbul edirəm, Fransa, Avropa Birliyinin ölkələri, Amerika Birləşmiş Ştatları Azərbaycanla Ermənistan arasında münasibətlərdə hal-hazırda Ermənistanın müdafiəsi çıxışında eləyirlər. Niyə eləyirlər? Bu müdafiə çıxışını etmələrinə səbəb xüsusilə Azərbaycan prezidenti İlham Əliyevdir. Yəni İlham Əliyev Ermənistanı gücləndirir. Ermənistanın əlinə imkanlar verir ki, dünyaya çatdırsın ki, Azərbaycan prezidenti təhdid edir ki, Ermənistanı işğal eləyəcəyim. Biz İlham Əliyevin çıxışlarına çox görmüşük. Zəngəzuru alacaq, Göyçəyə girəcəyik, biz qayıdırıq ora və lazım gəlsə biz müharibə eləyəcəyik. Müharibə bitibdir. Amma Qarabağ işğalından azad olunub, amma yenə müharibə ritorikasından söz söhbətlərini danışır. Və bunu etməyəcənsənsə, İlham Əliyev, bunu etmirsənsə, niyə danışıb və Ermənistanın əlinə imkan verirsən ki, başqa dövlətlər Ermənistana 100 milyonlarla dollar silah göndərir. Ki, gələcəkdə İlham Əliyev deyir ki, axı, mən müharibə eləyəcəm. Eləyənsən elə də, bunu demə də, elə, birbaşa elə. Deməli, bu, özü qəstdənmi, bilərəkdənmi, nədimi bu abı havanı yaratmaq istəyir? Qərb düşmənçiliyi yaratmaq istəyir ki, Qərb, Fransa, Avropa ölkələri və ABŞ Azərbaycana düşməndir, görürsünüzmü? Və ABŞ Ermənistana maliyyə yardımları edir, 100 milyonlarla dollar dəyərində. Avropa Birliyi ölkələri Ermənistana silahlar satırlar. Niyə bütün bunları edirlər? İlham Əliyevin çıxışlarına görə, İlham Əliyev o qorxuducu təhdid mesajlarını verməsə, eləyən olsa eləyər, demədən eləyər. Amma sadəcə söz deyil. Çünki Rusiya, Vladimir Putin ona bu tapşırıqları verir. Dəyərli dostlarım, yəni günahkar Azərbaycan prezidenti İlham Əliyevdir. Ermənistanı bu şəkildə gücləndirir. O, müharibə ritorikasından danışaraq Ermənistanı gücləndirir. Və mən çox uzatmaq istəmirəm. Avropa Parlamentindəyəm. Binasıdır burada və dediyim kimi, burada müəyyən tədbirlər keçirilir. Bütün dövlətlər, bütün millətlər öz haqlarını aramaq üçün, hansı ki o ölkələrdə diktaturadır, gəlirlər Avropa Parlamentinə və burada çıxışlar edirlər və mən hal-hazırda media üçün ayrılmış məkandayam. Dostlar, biz əsas müzakirəmdə keçməmişlərimizə deyim, Əhmətli İlxan bəy efir başlarında dedi, bugün Türkiyəmizdə çox dəhşətli bir terror hadisəsi baş verib, özdə birbaşa ən qabaqcıl müdafiə sənayeyi obyektlərin birində. Şəhidlərimiz var, yaralılar var. Allahdan ölənlərə və ölənlərə, şəhidlərimizə rəhmət, qazilərə aciz şəfalar diləyirəm. Azərfedin maalesef adından baş sağlığı verirəm, başımız sağ olsun. Abi bey, xoş gördük. Hər vaxtınız xeyir olsun, Qurban bey. Sizi, Teymur bey və Elxan bey və sözsüz ki, bütün bu efiri yayımlayan bütün kanalların dəyərli izləyicilərini salamlayırıq. Efiri bəyənin, paylaşın, abunə olun ki, sayımız və sayınız artsın ki, vaxtımız və vaxtınız hədər getməsin. Buyurun, Qurban bəy. Təşəkkürlər. Teymur bəy, necəsiniz? Xoş gördük, çox təşəkkürəm, Qurban bəy. Mən də sizi salamlayıram, dəyərli izləyicilərini salamlayıram. 6 kanalın bütün hamısının izləyicilərini salamlayıram və buradan deyirəm ki,
bütün kanalların hamısına abunə olun, izleyin. Çünki əsas sizi xilas edəcək sözlər burada deyiləcək, xilas edəcək əməllər burada olacaq. Sizin gözünün qabağında olacaq və parlament sizin gözünün qabağında qurulacaq və dünya sübut edəcək ki, seçkini İlham Əliyev keçirir, seçkini xalq keçirir, öyle belə keçirir. Ona görə xahiş edirəm, bəyənin, paylaşın, bizlərlə birlikdə olun. Bir də Qurban bəy də xatırlatdı, Elxan bəy də xatırlatdı, Türkiyədə, Türkiyə Havacılıq və Uzay Sənayesi şirkətində bugün baş verən bu terror hadisəsindən bağlı bütün Türk xalqı, bütün Türk dünyasına başsağlığı verirəm. 4 nəfər əsgərimiz, 4 nəfər şəxsimiz rəhmətə yetib, dünyasını dəyişib şəhid olub. Onlardan 3-ü o şirkətə aid insanlardır, biri taksi sürücüsüdür və 14 nəfər də yaralımız var. Hamısına, yaralılarımıza şəfa diləyirəm, şəhidlərimizə Allah rəhmət eləsin, Türk dünyasının başı sağ olsun. Və bir dünya belədir, bir tərəfdə terrordur, bir tərəfdə yaşamdır. Yəni belə mücadilə aparıb bu həyatda, həyatımız belə gətirib. Və qalan insanlara can sağlığı arzulayıram və həyata davam eləmək. Buyurun.